Şanovni gromadyanı Ukrayna. Ukrayna Prezidenti Volodymyr Zelenski Telegram kanalında müharibənin 4 ayının yekunları barədə yazıb. 4 ay əvvəl Ukrayna üçün hər şey dəyişdi. Biz tanklarda, təyyarələrdə və gəmilərdə ölkəyə çevrildik. Səngərlərdə və bomba sığınacaqlarında bir ölkə olduq. Həyat tərzimiz dəyişdi, amma dünya görüşümüz dəyişmədi. Məqsədə doğru getdiyimiz yol dəyişdi, amma hədəf dəyişmədi. Azadlığımız, torpağımız üçün mübarizə aparırıq. Övladlarımız və nəvələrimizin gələcəyi, həyatı və yeni Ukrayna qurmaq imkanı naminə çarpışır. Deyə ölkə lideri bildirib. Böyük yedili ölkələrinin xarici işlər nazirləri isə Ukraynada davam edən müharibənin qlobal ərzaq təhlükəsinin yaratdığı təhdidləri müzakirə ediblər. Diplomatlar Ukrayna taxılının dünya bazarlarına çatdırılması üçün BMT-nin Qaradənizdə dəhliz yaradılması təklifini dəstəkləyib və Rusiyanın hərbi əməliyyatları dayandırmağa çağırıblar. 3-4 Amerika Birleşmiş Ştatları, Kanada, Fransa, Almanya, İtalya, Japonya və Böyük Britaniyanın təmsil olunduğu Böyük Yeddili Avropa İttifaqına qoşulmaq istəyən Ukraynaya namizəd statusunun verilməsini də məmnunluqla qarşılayıb. Yeri gəlmişkən Rusiya Federasiyası Prezidentinin mətbuat katibi Dmitri Peskov Ukrayna və Moldovanın Avropa İttifaqı üzvlüyünə namizədli statusu almasına münasibət bildirib. Bunlar təbii ki, Avropanın daxili işləridir. Bizim üçün çox vacibdir ki, bütün bu proseslər bizə daha çox problem gətirməsin və bizimlə adları çəkilən ölkələrin münasibətlərində daha çox problem yaratmasın deyə o jurnalistlərə müsahibəsində vurğulayıb. Onlar nə qədər çox Rusiyaya qarşı olsalar, düşünürlər ki, Avropalılar onları bir o qədər də çox bəyənməlidir. Biz həqiqətən də bunun baş verməsini istəməzdik deyə Kremlin sözçüsü əlavə edib. Xavər Əliyev, Xəzər Əbdüləliyev, Samir Uruç, ASTV Xəbər.